Herkese salam, TV Show Magazin kanalımıza hoş geldiniz. Zaur Baxşəliyev və xanımı Günay Baxşəliyeva ölkədən gedəcəkləri haqqındakı suallara və yaranan şairlərə cavab veriblər. Onlar öz verilişləri zamanı bu haqda danışıblar və Zaur həmin insanları anormal adlandırıb. Həmin görüntüləri sizlərə təqdim edirəm. Hara gedir? Biz bunu kim özündən çıxardıb? Kim Amerika kəşf edib? Deyirəm ki, müğənni də deyilir ki, adam oturub fikirləşir ki, mən müğənni də deyiləm. İndi belə desinlər ki, bunu toylarınızı adın qabağına alsınlar falan. Bu cəfəng şeyləri necə uydura bilir insanlar? Necə bunu 2 il bundan qabaq da belə bir xəbər çıxartmışdılar və belə bir məlumatı ATV-də təksib elədi, biz də təksib elədik və sonra təzədən bir də qabardıb. Özünə peşəkar deyən, dırnaqarası insanlar bunu elə həvəslə danışırlar ki, özünə peşəkar deyən deyirəm, demirəm peşəkarlar. Yəni belə yanlış, yalan məlumatı yaymaqla bunu bizə nə etmək istəyirsiniz ki? Yəni bununla bizə nə edəcəksiniz ki? Özdə bizi tanıyan, bizi bilən, bu kanalın abu-havasını bilən, yalandan ATV-nin vaxtı ilə çörəyini yemiş insanlar. Yəni bunu eləməkdən məqsədiniz nədir? Yəni biz heç ara getmirik, heç yerə getmək fikrimiz də yoxdur. Biz vətənimizi sevirik, torpağımızı sevirik. Bəli, gəzmək üçün gedirik, qayıdırıq. Özü cümləyə bax, deyir ki, sezon bitəndə hamı tətilə gedir, onsuz da. Verilişlər hamısı gedir tətilə. Sezon başlayanda yenə verilişlər başlayır. Hansılarsa başlayır, hansılarsa başlamır. Hələ biz sabaha adamın ümidi yoxdur ki, sabah barəsində hansısa bir plan qursun və ya deyir, Allahı güldürmək istəyirsənsə plan qur. Biz nə bilə bilərik ki, sabah nə baş verə bilər. Amma bizim belə bir qəti fikrimiz yoxdur. Bu fikri kim yayırsa çox yanlışdır, doğru deyil. Bunu nə olsa bunu bizim özümüzdən eşidə bilərsiniz. Bizim maşallah olsun, sosial medialarımız, istər Instagram olsun, istər TikTok olsun, istər YouTube səhifəmiz olsun, rəsmi səhifələrimizdir və kanalımızdakı şükür Allaha sevgimiz böyükdür, onların da bizə sevgisi böyükdür və davamlı şəkildə 23 ildir mən fəaliyyət göstərirəm, 19 ildir Günay fəaliyyət göstərir, hələ bundan sonra 1.23, 1.19-da fəaliyyət göstərmək fikrimiz var. İnşallah Allah nəsib eləsin. Amin. Öpürəm sizi, bağrıma basıram. Bu qədər. Harasa köçürmək istəyənlərsə, məncə düşünürəm ki, öz işlərinə başlarına qaçsınlar. Əlbəttə, yəni belə şeylər eləyib, insanların, bir sənnətər Günay, insanların ürəyini də vurmasınlar da. Yəni, mən başa düşürəm, bunu biz özümüzdən PR eləmirik falan, bunlar şeylər bizə aid olan şeylər deyil. Yəni, maşallah olsun, kifayət qədər tanınırıq, sevilirik, sevginizi qazanmışıq və sevginizə görə qarşınızda baş əyirik. Biz bu torpaqda doğulmuşuq, bu torpaqda böyümüşük, bu torpağın acılı günlərini, şirinli günlərini yaşamışıq, bu yaşa qədər gəlib çıxmışıq. Yəni, övladlarımızı bu torpaqda böyüdürük, vətənimizə, ölkəmizə sevgimiz. Və bundan sonra da davam. Yəni, bunu yalandan PR eləməklə, bunu eləməklə nə əldə etmək istəyir o insanlar? Baxış,